Aksu aşırımında ve Şamaxı İsmaillı yolunda ona yaxın avtomobil qəzaya düşüb. Hadisə nəticəsində xəsarət alanlar var. APA-ya istinadla haber verir ki, bu ərazilərə yağan güclü qar, həmçinin duman ve bu səbəbindən ona yaxın nəqliyyat vasitəsi sürüşərək bir-biri ilə toquşub. Yoldan çıxaraq aşıb, ağaca çırpılıblar. Onlarla avtomobil hərəkət edə bilmədiyi üçün yolda qalıb. Sürücülər ve sərnişinlər yolların təmizlənməsini gözləyirlər. Şamaxı şəhəri ərazisində Niva ve Mercedes Vita markalı avtomobillərin toquşması nəticəsində 2 nəfər xəsarət alıb. Yaralılar Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda yolların qardan təmizlənməsi işləri görülsə də, qar yağmaqda davam edir və nəqliyyatın hərəkəti yenidən çətinləşir.